Tovuz rayonunun dağlıq ərazisi olan Əhmədabad kəndində əsasən arılar öz məhsullarını qaratikan yollarından və dağlarda yetişən müxtəlif çiçəklərdən götürürlər. Arıcı Aydın Məmmədovun sözlərinə görə, qaratikan balı digər məhsullardan götürülən ballara nisbətən yüksək müalicəvi əhəmiyyətə malikdir. Güney bölgəsi demiyorlar, həm də qaratikan laf çox olduğuna görə arılar qaratikan balından daha çox, qaratikandan bal çəkməkdə daha çox istifadə edirlər. Qaratikan bal mövsümü may ayında, mayın axırları iyunun əvvəlində olur. Ona görə də bal elə bir dəfə çəkilir, bir dəfə süzülür. Yaz balı olmur bizdə. Qaratikan balında çox həm keyfiyyətli olur, həm də müalicə və əhəmiyyəti xəstələr üçün çox böyükdür, çoxdur. 40 ildən artıqdır arıçılıqla məşğul olan Axtafa rayonunun Xətai kənd sakini Şahin Cəfərov dağlıq ərazilərdə saxlanılan arı ailələrindən fərqli olaraq Aran bölgəsində saxlanılan arı ailələrinin ildə 2 dəfə yerinin dəyişdirildiyini, il ərzində isə arı ailələrindən 2 dəfə bal götürüldüyünü bildirib. Biz arını köçürürük ildə 2 dəfə. Yazda qapı çiçəkləri qutarandan sonra biz təbiətə gedirik. Orada il yaxşı gələndə may ayının axırında ya ortalarında bal süzürük biz. Yox, yağanlıq olsa, il biraz zəif gəlsə, arını elə hər yeşikdən 2-3 ramka götürürük dolu ramkalar üçün. Köçəndə isti olur, o axmasın. Hər yeşikdən bir iki yeşik dolu ramkaları götürüb çəkirik, sonra gedirik dağa. Dağda da yayın axırına qədər qalırıq orada. Orada da süzüb ondan sonra gətiririk. Yəni ildə 2 dəfə məhsul götürürük. İldə 2 dəfə məhsul götürürük. Mirqəmər Mənsimova, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Tovuz.